Rusiyə sülh məramlarının müvəqqəti nəzarətində olan Azərbaycan ərazilərindən keçən 14 İran vətəndaşının adları məlum olub. Əldə olunan digər məlumatlar onların İranın xüsusi xidmət orqanlarının əməkdaşları olması ehtimalını bir daha təsdiqləyir. Xüsusilə diqqət çəkən məqam odur ki, terrorçulardan 12 nəfər İran xüsusi xidmət orqanlarının terror-diversiya üzrə ixtisaslaşan məxfi bazasının yerləşdiyi İzbeh şəhərindəndir. 30-la yaxın işğal dövründə Ermənistanın təcavüz siyasətinə səsini çıxarmayan, indi isə hansısa qırmızı xətlərdən dəm vuran Tehran rejimi deyəsən Azərbaycana qarşı bədnam niyyətlərindən əl çəkmək fikrində deyil. İranın 14 nəfərdən ibarət naməlum qrupunun qanunsuz yollarla Azərbaycanın razılığı olmadan Xankəndinə soxulması artıq Tehranın ölkəmizə qarşı təxribat və ideoloji diversiyasının sistemli və planlı şəkildə davam etməsindən xəbər verir. Ordumuz Zəngilan və Cəbrayılın yaşayış məntəqələrini işğaldan azad edərkən İranlı hərbiçilərlə qarşılaşması, təcavüzkarın silah-sursat və zəruri kəşfiyyat məlumatları ilə təmin edilməsi eləcə də Müharibədən sonra qafanda toyu xinə bənzəyən lazımsız konsulluq açılması, sonradan isə Zəngəzur dəhlizinin reallaşmasına ciddi cəhətlə mane olmağa çalışması görünür həmin planın tərkib hissəsidir. İndi də Xankəndiyə təşrif buyurmuş, bu çağırılmamış ağalar. Belə bir sual ortaya çıxır ki, sülməvəzmullar niyə gecə vaxtı həmin avtomobilləri buraxıblar və bu avtomobillərdə gizli şəkildə gedən o silahlıların orada nə işi var? Deməli, onlar terrorçu qrupların Azərbaycan ordusuna qarşı gələcəkdə təlim keçilməsində mühüm rol oynaya bilərlər. Çünki biz bilirik ki, İranın bu iskamətdə, Suriyada da, İraqda da, Divanda da, Yəməndə də çox yaxşı təcrübəsi vardır və onlar Azərbaycanın daxilində də ermənlər vasitəsilə öz dövlət maraqlarını həyata keçirmək istəyirlər. Məlumatə görə adlara açıqlanan İran vətəndaşlarının heç birinin sosial şəbəkələrdə izi tozu da yoxdur. Demalonlar sıradan deyil, adətən konspirasiya qaydalarına ciddi riayət edən məxfi orqanlarda çalışan kəşfiyyatçılara və ya hərbi təlimatçılara xas davranış sahibləridir. Amma onu da qeyd edək ki, təqdim etdiyimiz siyahıdakı bu adların doğru olmaması sadəcə yayındırma xarakteri daşıma ehtimalı da istisna edilməməlidir. İvan vətəndaşlarının kollektiv halda avtomobillə bir ölkədən digər ölkəyə keçməsi cinayətçidir və məsuliyyət İran dövlətinin üzərinə dəyandırılır. Ona görə İran sabat dayanır bizə deməsin ki, Azərbaycan İran'a qarşı güya cansız koalisyalar düzəşdirir Birinci qıran öz davranışına baxsın və başa düşsün ki, Azərbaycanın torpağında terrorçulara dəstək etmək, terrorçulara silah satmaq bu özü altır cinayətdir. Əsl düşmənçilik əlaməti kimi Azərbaycan ictimaiyyəti tərəfindən başa düşülür. Məsələ ilə bağlı İranın Bakıdakı səfirlikinin də rəsmi mövqeyini öyrənməyə çalışdıq. Amma İranlı diplomatın mövqeyi həmişəki kimi birmənalı oldu. Susmaq, danışmamaq, telefonlara cavab verməmək. Görünür bir müddət öncədə sabitliyi pozmaq üçün öz avtomobilində ölkəmizə qanunsuz ədəbiyyat, müxtelif simvolik o köynəklər daşıyıb gətirən ağayı musəvinin daha ortaya çıxmağa nə özü var nə də dəiləsi sözü. Atalar demiş axı görünən dağa nə bələcçiyib. Məleanqlablı Rüstəm Abdullayev ATV xəbər